Stalingraddan Baltik sahillerine dek döyüş yolu keçen Həzastanov 24 yanvar 1945-ci ildə Latviyanın Priekulde yaxınlığında komandirlerin döyüş müşahidə məntəqəsinin ətrafında 15 nəfərə yaxın yüksək rütbəli zabitin əhatəsində müəmmalı şəkildə uzaqdan açılan zenit qurğusunun ateşi ilə yaralanıb. 23 saat sağ qalan generalı Moskvaya müalicə aparmaq üçün təyyarə göndərilsə də, həmin vaxt cəbhənin komandanı olmuş erməni Baqramyanın əmri ilə təyyarə işə salınmayıb və Həzastanov vəfat edib. Böyük vətən müharibəsinin ilk günlərindən döyüşlərdə iştirak edən Həzastanov, Moskva ətrafındakı vuruşmalarda göstərdiyi igidliyə və komandanlığın tapşırığını ləyaqətlə yerinə yetirdiyinə görə Qırmızı Ulduz ordeni ilə təltif edilmişdi.